ürəyim incələr. Yağış yağanda yadıma doğmalar, əzizlər gələr. Nədənsə gecələr yağış yağanda yuxuma dəryalar, dənizlər gələr. Gecə yağış yağar, min səs, min səda, tikanlı nəğmələr dinləyər gecə. İynələr toxunan, iynələr batan, zəncib bədəni tək inləyər gecə. Hısqırar torpağın altında köklər, kölgələr yeriyər Xirasimada, bəlkə paltar yuyar xanım mələklər, Allahlar ağlayar bəlkə səmada. Gecə yağış yağar, qəmlə köklənən, bir şair qəlbini əzizləmək üçün. Gecə yağış yağar, gündüz çirklənən, günahkar dünyanı təmizləmək üçün. Səma sahibkarı kövrələr yenə, açar sandıqları, dəfinələri, gecə, gecə yağış yağar, yağar şeirimə, yuyar hecaları, qafiyələri. Gözlərim yorulub yorğun ay kimi, söndürüb işığı yatacağım mən, indi otağımı kələğay kimi, gecənin çiyninə atacağım mən. İndi otağıma dolacaq gecə, gecəni yanımda qalacaq gecə, səhər açılanda mənim evimdən qup-quru çıxacaq bir otaq gecə.